İlciz və İzlə Verilişinin aparıcısı Pərvanə Tahir qızı proqram iştirakçısı Sevərin sosial şəbəkələrdə linç olunmasına etiraz edib. O sosial şəbəkədə Sevərlə bağlı video görüntü paylaşıb. Sözü gedən videonu sizlərə təqdim edirəm. Verilişimiz bitəndən sonra biz hazırlaşdıq evə getmək üçün, amma istədik ki, bir video çəkək Sevərlə. Soruşmaq istəyirəm ki, Sevər, özünü necə hiss edirsən? Bugün necədir əhvalın? Yaxşıdır, anamı gördüm. Çox kövrəldim. Öz evimi gördüm. Nəinki sən, bütün hamımız kövrəldik. Buradakı ekspertlər, auditoriyamız, komandamız. Hətta mən bilirəm ki, efir qarşısında bizi izləyən insanlar çox kövrəldi. Və biz dünən, deməli, Sevərlə canlı açmışdıq Instagramda. Bəli. Mən sonradan çox pis kövrəldim. Əslində, həqiqətən, həmin anda o yazılanların fərqinə varmırdım. Amma dünən oturdum, fikirləşdim, səhər gələ-gələ düşünmüşəm ki, bu qədər insanların necə pis fikirləşə bilərlər? Bu qədər yani, acımasız olmaq nəyə lazım, kimə lazım? Dünən dediyim sözləri eynən, yenə bugün də təkrarlayıram ki, o sizin özünüzə ziyandır. Sevər, yəni...